Bu gece çok önemli bir gecedir. Vaktimiz de azdır. Xahişimiz budur. Dikkatle kulak asın. Çok önemli bir gecedir. Kur'an buyurur, İnna enzelnahu fi leyletin mübareke. Biz Kur'an'ı mübarek bir gecede nazil ettik. İnna enzelnahu fi leyletil kadr. Kadr suresinde deyir, biz onu Kadr gecesinde nazil ettik. Bu gece çok önemli ve azametli bir gecedir. Çünkü bu gecede Kur'an da nazil olub. Allah öz kitabını elə bir gecədə göndərib ki, o gecənin özünün də dəyəri var. Qur'anın da o gecədə nazil olunması o gecəyə daha da dəyər vermişdir. Fiha yufraqu kull əmrin hakim. Allah Qur'anda buyurur, bütün işlər bu gecədə həll olunur. Bütün insanların taleyi bu gecelerde yazılır. İndi kiminse taleyi yaxşı yazılır, kiminse pis yazılır. Deyə bilərsiniz ki, o insanlar ki, ümumiyyətlə bu gecədən xəbərsizdirlər, onların aqibəti necədir? Onların əməlinə uyğun yazılacaq. Bu gecə ona görə bizə təkid olunub, bu gecənin dəyərini bilmək, ona görə bizə çox tapşırılıb ki, biz bu gecədə öz günahlarımızı azaldıb, savablarımızı artırmaqla taleyimizi yaxşı yazdıraq. İnsanın xoşbəxt olması dünyada və ahirətdə pulla, sərvətlə, övladla, bunlarla deyil. Hamısı qoyub qaçacaqlar, hələ bu dünyanın özündə belə. O insan xoşbəxtdir ki, ona Allah həm bu dünyada öz yolunda sabit qədəm edir, həm o dünyada da Allah onu cənnətə yollayır. O insan xoşbəxt insandır. Ona görə də imam buyurur, Qəlbu şəhri Ramazana leylətul qadr. Qədr gecəsi Ramazan ayının ürəyidir. Ramazan ayını dərk etmək, Ramazan ayının dərinliyinə varmaq bu gecədədir. Bu gecədə sən Ramazan ayını anlaya bilərsən. Rəsus sənə leylətul qadr yuktəbu fiyəhə mə yəkunu minəssənət iləssənə. İlin başlanğıcı qədr gecəsindən başlayır. Bizim illərimiz indi yeni ilimiz yanvar ayından başlaya bilər, ya mart ayından başlaya bilər, dünyada bu tarixlərin başlanğıcıdır da. Məhərrəm ayından başlaya bilər. Əslində Rəbiüləvvəl olmalıdır. Amma əsl möminin Allah da qatında dəyəri onanın tarixi, təvəllüdü, yeni ili bu gecədən başlayır. Bu gecədə sən günahlarını bağışlatdırıb öz taleyi yazmış olursan. Odur, imam digər bir hədisdə buyurur, imamlarımıza mənsubdur bir hədislər. Ət-təqdir fi leyləti tis-aşar. 19-cu gecədə təqdir olunur. Təqdir olunur, yəni sənin əməllərin əndazəyə alınır, sərhədə alınır, yaxşı və pis. Sənin nə qədər günahların bağışlanıb bu gecədə, bu ayda və sən nəyə layiqsən, nə qədər sənin yaxşı işlərin var. Vəl İbram fi leyləti ihdəvaş işrin. Təsdiqlənmək isə 21-ci gecədədir, bugünkü gecədə. Amma imzalanmaq isə 23-cü gecədədir. Allah ta 23-cü gecəyə qədər möhlət verir. Təbii olaraq, axıra qədər bir dəyişə bilər. Amma bu üç gün bu ayın kulminasiya nöqtəsidir. Görürsünüz, biz gəlirik, ayın artıq axırına yaxınlaşdıqca Allah-u Teala hesab kitab eləyir.
Sən tarixivi yazır, taleyivi yazır. Buraya kadar kifayetlenirəm. Çünkü istəyirəm mövzunun içinə girim. Ne edək ki, bu gecədə bizim taleyimiz yaxşı yazılsın. Peygamberimiz buyurur, Əla ədullukum, Əla daikum və davaukum. Əla daikum və davaikum. İstəyirsiniz sizin dərdinizi və dərmanınızı sizə deyim. Əla innə daakum əz-zunub. Sizin dərdiniz günahlardır. Vallah belədir. İstər bizim maddi problemlərimiz olsun, istər mənəvi problemlərimiz olsun. Bütün bu problemlərin kökündə günah durur. Oxuyacağam, ruzinin də azalmasının, kəsilməsinin, qəm-qüssəli olmağımızın və digər səbəblərimizin kökündə günahlarımız durur. Allahümme məğfir liyə zunubəlləti tuğayyirun ni'am. Aleyhisselam Kumel duasında deyir, Allah o günahlarımızı bağışla ki, nimetleri dəyişir. Allah'ın sənə verdiği nimetleri dəyişir. Mən demirəm, sərvətin azalır. Yox, Allah istədiyi bəndənin sərvətini o vaxt azaldar ki, onun üçün o sərvət təhlükəlidir. O sərvəti azaltmaqla onu xəbərdarlıq etmək istəyir. Yox, əgər görsən ki, günah eləyirsən, sənə verir, demək sənin başını bırakıb. İstəyir ki, edəsən elə çaladan çıxıb quyuya düşəsən. Peyğəmbərimiz buyurur, dərdiniz günahdır və davaukum əl-istiğfar. Dərmanız isə Allahdan bağışlamaq istəməkdir. Bağışlamaq istəmək lazımdır. Həbibi Nəccar ki, gəldi, Peyğəmbəri müdafiə elədi. Bilirsiniz, Allah bu Əntakiyəyə, o zəlzələ oldu, bu Türkiyədə bir neçə ay bundan qabaq, bir müddət bundan qabaq, təqribən 2 ay. Orada bir Peyğəmbər gəlir, onu qətlə yetirirlər, ikinci Peyğəmbəri qətlə yetirirlər, üçüncü Peyğəmbəri qətlə yetirilmək istəyəndə, Yasin surəsində bu arədə keçir. Şəhərindir, uzaq yerində bir nəfər qaça-qaça gəldi, Peyğəmbəri müdafiə elədi, bax, onu qətlə yetirdilər. Qilədi xulül cənnə, qalə ya aleytə qavmi ya aləmun. Ona dedi, gir cənnətə. Dedi, kaş qövmün biləydi. Və ma qafar aliyə Rabbi, və cəaləni minəl mükramin. Allah məni həm bağışladı, həm də əzizlədi. Cənnətə girmək üçün gərək bağışlanasan. Hətta Həbib Nəccarın müəyyən səhvləri var. Bağışladı, yəni təmizlədi, sonra əzizlədi. Qur'an-ı Kerimdə Allah təala deyir, Rabbun qafur, bəldətun tayyibətun və Rabbun qafur. Əgər siz Allah bəndəlik eləsəniz, şəhəriniz, eliniz, obanız, cəmiyyətiniz pak olar, Rəbbiniz də bağışlayandır. İmam buyurur, günahlar insana neyməti dəyişir. Peyğəmbər buyurur, sizin dərdinizin kökündə günah durur. Narahatsan, əsəbisən, qəzəblisən, həyatın dadı gedib, duzu gedib. Çünki xəstəsən, günah xəstələndirib. İnsan soyuqlayanda, xüsusilə bu koronada necə idi? İyi bilmə itirdi, dad bitmə itirdi. Yeməyin iştahası yoxdur. Həyatın iştahası gedər. Bugün dünyada niyə insanları ancaq şəhvətə yönəldirlər? Niyə insanlar bir-biri ilə soyuqdular? Əlaqələri kəsilir. Ona görə ki, insanlar xəstədirlər. İştaha azalıb, ataya, anaya, dosta, qardaşa, övlada təklənib. Bədbəxtdir bu insan. Ona görə də depressiyaya düşür, gedir, qətlə yetirir özünü. Hisslər artıq zəifləyib, sönüb. Günahın nəticəsindədir. Peyğəmbərimiz buyurur ki, dərmanı istiğfardır. Özü də bu gecədə ağa da qeyd elədi. Allahdan bağışlanmaq istəmək təkid olunur. Bu gecədə Allah daha tez qəbul eləyir. Qapını açıb, bir möhlət vermişəm. İlin əvvəli gəlir. Bağışlayın özünüzü, bağışlatdırın özünüzü, dua eləyin, tövbə eləyin, Allah rahat qəbul eləyər. İmam Əleyhissalam baxın nə deyir. Məsəlul istiğfar, taattaru bil istiğfar. İstiğfarla ruhunuzu təmizləyin, ətirin. Baxın, evin bir küncündə əgər
məişət tullantısı qalarsa, o qaldıqca ora üfunətlənər. O nə qədər çox qalarsa, o qədər üfunətə səbəb olar. Daha çox qalarsa, orada həşəratlar tapılar. Günah insan qəlbində nə qədər qalarsa, o qədər insanın ruhuna, mənəvi aləminə, onun düşüncələrinə mənfi təsir göstərəcək. Qəlbində kin var, küdurət var, paxıllıq var, tamah var. Bunlar hamısı o zibildir, o məişət dullantısıdır ki, evin küncündə saxlayıbsan. Nə qədər çox saxlasın, o qədər qəlbin üfunətlənər. Danışanda hiss eləyərsən. Bəzi adamlar var, danışır adamın ürəyi sıxılır ki, bu nə deyir, bu nə düşünür? Başqası haqqında bunun fikirlərinə bax. İstəyir ki, batsın, məhv olsun. Qardaşım, sən Allahın bəndəsisənsə, onun hidayətini istə, onun üçün yaxşını istə, qisas ruhiyyəsi ilə yaşayır. Qəzəb bir baxışları ilə ona nəzər salır. Nədir bu, nə ruhdur bu, nə qəlbdir, sən nə bəla içindəsən? Çünki dürətli insan əzab içindədir. Tamahkar insan əleyhissalam buyurur, əbədi quldur. Rahat elə özü. Çıxar o məişət tullantısını tez at çölə. Ondan sonra deyir, taatlar bu bil istiğfar. Oranda ətirrə ginə. Çünki onun o təsiri var orada, qoxusu var orada. Qəlbi təmizləmək üçün Ramazan ayı fürsətdir. Və o qəlbi ki təmizləyirsən, istiğfar elə, Allahdan bağışlanmaq istə. Oranı deyir, ətirrə. La tafzahkum rəvaihuz-zunub. Qoy sizin abrınızı aparmasın o günahın qoxusu. O günahın qoxusu danışığından məlumdur, rəftarından məlumdur, baxışığından məlumdur. O sənin abrını aparır, özünün nə xəbərin yoxdur. Nə qədər insanlar var, hamımız baxırıq qırağdan, bunu nə danışır ha? Bunun başına bax, onun yaşına bax, onun danışdığına bax. Xəbəri yoxdur özündən. İmam Əli Əleyhissalam buyurur, məsəlul istiğfar, məsəlul varəqin ələ şəcara. İstiğfar etmək, Allahdan bağışlamaq istəmək, deyir, buna bənzir ki, biri ağacı tutub sirkəliyir. Özdə payızda. Yarpaqlar necə tökülür? Payızdır indi. İndi silkələ töküləcəkdir bir-bir yerə. Peyğəmbərimiz o böyük şəxsiyyət, baxmayaraq ki, heç bir günahı yox idi. İmam Rıza ağa buyurur, Kənə Rasulullah yətubu iləllah fi kulli yəvmin səb'inə mərrə. İmam Sadiq ağa buyurur, Peyğəmbərimiz hər gün 70 dəfə istiğfar edirdi. Min qeyri dənbin, baxmayaraq ki, heç bir günahı da yox idi. 70 dəfə Peyğəmbər istiğfar edirdi Allahdan, bağışlanmaq istəyirdi. Salavat şirin Peyğəmbər və Ali Peyğəmbər. Allahümme salli ala Muhammed, Ali Muhammed. Bir halda ki, Peyğəmbərimiz gündə Allahdan bağışlanmaq istəyir, hansı ki, heç bir günahı yoxdur, düzdür, onun öz məqamında Allah ilə öz arasında təbii olaraq bir məsafə var, mənəvi bir məsafə var. Orada Peyğəmbər özünü naqis görür. Çünki məsafə sonsuzdur. Bizim ibadətlərimiz onların günahları sayılır. Yəni onlar bizim kimi ibadət etsələr, özlərini ən günahkar bəndə bilərlər. Ona görə də onların ibadətləri ən ali səviyyədir. Zərrə qədər əgər fikirləri başqa bir səmtə yönələrsə, onu özünə günah bilərlər. Ona görə istiğfar eləyərlər. İstiğfara mani olan bir səbəb var, əsas səbəb var, onu deyib keçirəm, istəyirəm xırdalıqlara gedim. İstiğfara bağışlanmaq istəməyə mani olan əsas fəllərdən biri qururdur, məğrurluq. Məğrurluq. Əleyhissalam deyir ki, o insanlar ki, bizim qarşımızda durmuşdular, onların bəziləri bilirdilər səhv eləyirlər. Və qayıtmalı idilər, qayıtmırdılar. Niyə? Çünki məğrur idilər. Zərəul fucur. Bunlar günahı əkdilər. Onu nə ilə suvardılar? Və səqavhul qurur.
Onu məğrurluq suyuyla suvardılar. Günah eləyəndə insan, səhv eləyəndə şeytan deyir, "Əş-şeytanı yaidukumul faqr və yamurukum bil fəhşa." Şeytan deyir, "Səni Allah da bağışlamaq. Sənə, sən hara məscidə getmək ara? Sən hara Allahdan bağışlanmaq istəmək ara? Sən hara cəhənnəmə getmək ara? Sən neçə dəfə həccə gedibsən? Sən neçə dəfə Kərbəla?" Hər bir insanın zəif nöqtəsini şeytan bilir. O yaxşı tanıyır insanı. Ayətullah Cavadı Amili deyərdi, "Dir şeytan çox təcrübəlidir. İllərləndir insan azdırır. Onun təcrübəsi çoxdur. O tanıyır insanları. Necə sənə yaxınlaşmaq lazımdır. Ona görə də sənə öz yolunla yaxınlaşır. O balıq tutanlar bilirlər. Burada da var məclislərdə. Məclisdə görürüm onlardan. Onlar bilirlər hansı balıq, hansı yemə gəlir. Onlar bilirlər. Təzə gedən nə bilir? Hansı yemə. Şeytan da bilir hansı insan hansı yemə gələr. Qəşən bilir onu. Ona görə də məğrurluq onun məşhur yemidir. Səni məğrur eləyir. Ya da məyus eləyir. Nə qədər sən düz yoldan uzaqsan, səni məyus eləyər. Deyər ki, sənin namazın qəbul olmaz, sənin həccin qəbul olmaz, sən düzələ bilməzsən, idmana gedəsən, öyrənə bilməzsən. Dərsə gedirsən, alim olmaqsan, tələbə olmaqsan, qəbul oluna bilməzsən. Sonra gələndən sonra bu mərhələni ki adlayırsan, şeytan deyir, sən ki həccə gedibsən, səndən başqası yoxdur. Sən ki Hüseyniyə həftədə gündə gəlirsən, səndən yaxşısı yoxdur ki. Bu onun işidir. Ona görə məğrurluq bizə mani olur. Alnı səcdəyə qoymaq lazımdır. Xüsusilə bu gecədə əstəğfirullah demək, Allah məni bağışla. Sidqi qəlblə. Söz olaraq yox. Həqiqətən özü günahkar bil. Alimlərdən biri deyir, mərhum Hacı Nuri onu Darussalam kitabında gətirib Nəcəfdə. Deyir, bir göyərçin var idi Nəcəfdə. Bir gün gəldi, gördü, pişiyimiz onu parçalayıb yiyib. Çox narahat oldu. Əsanı qoymuşdum yanıma ki, pişiy gəlsə onu vurum. Pişiy də yavaş-yavaş deyir, kəşfiyyat xarakterli bir adımlar atırdı. Gəldi, görə, əli baxan, onların işləri var ya, yox. Axı, pişiy bəzi adamlardan ağıllıdır. Hə, bir haşiyə çıxın da. Bu pişiy bir sisanı tutur. Görürsünüz də, bir sisan tutub adamın gözünün qabağında ora çırpır, bu tərəfə çırpır, o tərəfə çırpır, onu yiyir. Görürsünüz də. Niyə? Çünki sənə demək istəyir, ev yiyəsinə demək istəyir, bax, bax, mən də bekar deyiləm, ha, mən də vəzifəmi yerinə yetirirəm, qəhrəmanlıq eləmişəm. Amma həmən bir şey, bir toyuq balasını aparanda, onu gedib tövlənin banında, gizli bir yerdə yiyir, həmən kişi. Niyə? Deyir, bilir, o cinayətdir, onu eləmək olmaz. Amma bunu bilir ki, bu qəhrəmanlıqdır. Bu pişiyi də göyərçinə aparıb, alim deyir ki, bu gizlim belə baxa-baxa girirdi məclisə, evə, həyətə. Mən də deyir, qapını açıq saxladım, qoy girsin deyir elə otağa, bunu cəzalandırın, bu göyərçini yiyib. Mən də deyir, tələ qurmuşdum onun üçün. Gələ girən kimi pəncərəni bağladım, qapını bağladım, əsaynə girdim içəri. Pişi ora baxdı, bura baxdı, gördü, qaçmaq yeri yoxdur. Deyir, baxdı, gördü, rəhlin üstündə Quran var. Qaçdı, deyir, başını qoydu rəhlin üstündə ki, mənlə işin olmasın. Deyir, gördüm, yo, bu bəzi insanlardan ağıllıdır. Pəncərəni açdım, deyim ki, sən də Qurana sığındın. Qardaş, bu gecə də pişi qədər də olmayaq, alnımızı qoyaq səcdəyə, Quranı qoyaq başımıza, deyə Allah. Qələt eləmişəm, bu göyərçini aparmışam. Sən məni əff elə ginəm. Mən istiğfarla bağlı, bağışlanmaq istəməklə bağlı hədislərə baxdım. Bunun faydaları ilə bağlı, nə təsirləri var insana. Görürəm, vaxtımız azdır. Qısa olaraq toxunuram. Birinci təsiri budur. Əgər hər kəs Allahdan bağışlanmaq istəyərsə, Allah onun müşküllərini həll eləyər. Nə müşkülü varsa, onun müşkülünü həll eləyir. Peyğəmbərimiz buyurur, Əksiril istiğfar, cəalallah ləhu min kulli həmmin fəraca. İstiğfarınızı artırın. Allahdan bağışlanmaq istəməyinizi artırın. Allah sizin bütün həmminizi, qəmminizi, qüssənizi ondan həll edər. Problemin var.
Allah istəyir o problemi çıxardıbsa sən ona yalvarasan. İstəmir səni kiçildə, istəyir səni böyüldə. İstəyir sənə desin ki, mənəm bu evin sahibi. Mənə görə iş gör, adam ol. Diqqətini özünə sarı çəkmək istəyir. İstəyir deyə ki, məni tanı, hər şeyin düzələr. İnsan olarsan, rəhimli olarsan, səbirli olarsan, şücaətli olarsan. Gedirsən onun bunun qapısına, elə bilsən puldur hər şey, elə bilsən elə daydayıdır. Ya, bulamsa boş şeylərdir. Mənə diqqətin olsun. Ona görə problem çıxırdır, bağışlanmaq istəyir. Və günah da maniyədir. Mən bayaq qeyd etdim, təzadüfi demədim. İnsan xəstələnəndə yeməyin dadını bilmir. Xəstələnibsən, namazın dadını bilmirsən. Namaz qılırsan, görürsən ki, dadı yoxdur. Deyir, namaz qıllam, nə vaxt qutararam, Çünki dad hiss etmir, ləzzət almır, zövq almır. Çünki ruh xəstədir, təbiidir bu. Necə biz soyuqlayanda dad bilmə, iyi bilmə, qoxu bilmə hisslər zəifləyir, mənəviyyat da soyuqlayanda belədir. Çünki günah eləyibsən, günahdan uzaqlaş, bir dərman qəbul elə, istiğfar dərmanını at, bağışlanmaq Allahdan istə, görəcəksən ki, indiki yediyin qidadan ləzzət alırsan. İmam Zeynul Abidin Seyfəl Səccadiyyədə buyurur, deyir, o insan ki, ibadətdən ləzzət alır, zövq alır, o ləzzəti hansı başqa bir şeydən ala bilər? Onu digər bir şeydən almaq olmaz. Sən Allahla danışanda, Allahla razı niyaz eləyəndə aldığın o zövqü heç bir şeydən ala bilməzsən. Ala bilmiriksə səbəb günahdır. Ona görə deyir ki, sən Allahdan bağışlanmaq istə, özü bağışlatdır, görəcəksən ki, yeməyin, qidanın dadını bilirsən, qoxunu hiss edirsən, gözün iti görür, qulağın yaxşı eşidir. Və min kulli dayğın məxraca, vaxtımız da qutarıb bilirəm. Bizim, deyir, sizin hər bir çətinliyiniz üçün bir yol açar. Və yərzuquhu min haysu la yahtasib. Ağlıva gəlməyən tərəfindən sənə ruzi yetirər. Vaxtım azalıb deyə inşallah növbəti Qədir gecəsində mən bunu davam eləyərəm. 1-2-3 dəqiqədə İmam Əli əleyhissalamın haqqında deyim. Axı bu gecədə Əli əleyhissalamın şəhadətə yetirilməsi təsadüfü deyil. Əli kimi bir şəxs qeyd olundu, Kəbədə dünyaya gəlməlidir, elə müqəddəs yerdə də, Rəcəb ayında dünyaya gəlir, müqəddəs ayda, müqəddəs məkanda da dünyasını dəyişməlidir. Əli əleyhissalamın məzlumiyyəti adamı yandırır. Baxın, Əli əleyhissalamla kimlər üz-üzə durmuşdu, bilirsiniz? O insanlar Əli əleyhissalamla üz-üzə durmuşdular ki, onlar Peyğəmbərə qarşı 13 il Məkkədə olmazın həqarətlərini və zülümlərini etdilər. O vaxtlar ki, Peyğəmbər Məkkədə idi, 13 il bütpərəslik hökm sürürdü. 13 ildə Peyğəmbərə qarşı hansı zülümləri etmədilər? Əbu Süfyanlar, Muaviyyələr və bunun kimi olanlar, o yolda olanlar. O insanlar Peyğəmbər Məkkəyə gələndən, Mədinəyə gələndən sonra, Əli əleyhissalam, yaxın silahdaşları Mədinəyə icraat edəndən sonra da müharibələr törətdilər. Bədr döyüşünü, Əhud döyüşünü, digər döyüşləri. Da heç nə edə bilmədilər. Bütün bu çətinliklərdə kim idi Peyğəmbərin yanında? Kim idi İslamın qeyrətini çəkən? Kim idi canından, qanından, hər şeyindən keçməyə hazır olan? Həzrət Əli əleyhissalam. Və onun Peyğəmbərin yaxın, pak sahabələri. Amma Peyğəmbər dünyasını dəyişəndən sonra bunlar deyirlər ki, əsl İslamı biz deyirik. Əli əleyhissalamı təkliyiblər. Avam, sadəlöv müsəlmanlar da onlara tərəf keçib. Kimlə üzrə durub? Muaviyyə ilə, Əbu Sufyanla. Möminlərin içində də bəziləri dünya pərəstdir, onlar da onların yanındadırlar. Bəziləri də avamdır. Namaz qılırlar, oruç tuturlar, gecə namazda qılırlar, amma haqqı batildən ayıra bilmirlər. Onlar da onların yanındadır. Əli əleyhissalam kimlə üzrə durub? O insanlarla ki, onlar dünən İslamı kökündən qazıb atmaq istəyirdilər. Bugün onlar İslam qeyrətini çəkirlər, güya.
Onlar deyirlər, biz İslamı müdafiə edirik, bizim İslamın təmsilçiləri. Bu məzlumiyyət indi də davam edir. Və axırda da gətirdi Həzrət Əlinin şəhadətinə. Nə qədər insanlar cahil olsalar, nə qədər biz insanlar Qur'anı, İslamı dərindən dərk etmiş olmasaq, bugün Əli əleyhissalamın davamçılarına qarşı da elə olarıq. Bu adam gedir, dindardır. Peyğəmbər dövründə namaz qılır. Kiminlə birləşir Həzrət Əliyə qarşı? Əbu Sufyanla. Kiminlə birləşir Həzrət Əliyə qarşı? Muaviyə ilə. Bugün bu yoxdur. Sənə kifayət eləmir, biri şərab içir. Min cür oyunlar çıxardır. Hoqqalar çıxardır. Anlamırsan ki, kim haqdır, kim batildir. Anlamırsansa, sən elə o yoldasan. Məyər Yezidin barəsində İmam Hüseyin nə dedi? Demədi, şərab içir, meymun oynadır. Demədi bunları. Bugün sənə bu xətt deyil. Yəni, məzlumiyyət davam eləyir. İmtihandır. Allah Quranda buyurur, imtihan eləyirik sizi. Sınaqdan keçməlisiniz. Onlar ki, cəməl döyüşündən cəhənnəmə gedəcəklər, sifin döyüşündən cəhənnəmə gedəcəklər, onlar deyəcəklər ki, Allahım, bunları niyə imtihan eləmədiniz? Biz əgər Allah imtihan eləməsə, onlar deyəcək, bunları niyə imtihan eləmədiniz? Bizi cəhənnəmə göndərirsən, bunlar imtihansız cənnətə gedirlər. Bəli, biz də imtihan olacaq. Əhəsibən nəsvən yutraq və ən yəqulu əmənnə və hum lə yuftanun. İnsanlar elə güman eləyir ki, biz iman gətirdik dedikdə, onlar imtihan olunmazlar. Və ləqəd fətənnəllədinə min qablihim. Onlardan öncəkiləri biz imtihan etmişik. Yəni, sizi də imtihan edərik. Sənin də imtihanın var. Meyyarın İslam meyyarı olsun. Əlinin yanında ol, Əlinin xəttində ol, Əlini məzlum eləmə. Bu gecədə əleyhissalam şəhadətə yetirilir və Allahın dərgahına yüksəlir. Niyə? Çünki cəmaat avam idi. Cəmaat namaz da qılırdı, oruc da tuturdu, həccə də gedirdilər, amma sadə löv idilər. Muaviyyə ilə Həzrət Əli arasında fərq qoymadılar. Yezidlə İmam Hüseyn arasında fərq qoymadılar.